Ucuz qiymətə qanuni 3 otaqlı mənzil axtaranlar videonu sona qədər izləsinlər. Hər vaxtınız xeyir dəyərli izləyicilər, mənzilin giriş hissəsindəyik. Girişdən sağda mətbəx yığılıb. Dəyərli izləyicilər, mənzil qismən əşyalı satılır. Ümumi sahəsi 127 kvadrat metrdir, qanuni 3 otaqlıdır. Keçid edirik mənzilin qonaq otağına. Çox geniş sahəyə malikdir. Mənzil çox səliqəli və gün düşən mənzildir. Videonun sonuna qədər izləyin, qiymət sonda deyiləcək. Dəyərli izləyicilər, mənzildə qonaq otağından birbaşa eyvana çıxış mövcuddur. Eyvan çox geniş sahəyə malikdir. Binanın yerləşmə yeri Yasamal rayon Yeni Yasamal qəsəbəsindədir. 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 127 kvadrat metrdir. Sənəd müqavilədir. Mənzilə yaxın zamanlarda kupça veriləcək. Sanuzel təqdim edirəm sizə. Səliqəli və təmirli mənzildir. Keçid edək mənzilin böyüklər üçün nəzərdə tutulan yataq otağına. Mənzilin hər bir otağı geniş sahəyə malikdir. Mənzildə qaz, su, işıq daimidir, istilik sistemi kombidir. Yataq otağından da birbaşa eyvana çıxış mövcuddur. Keçid edək mənzilin uşaqlar üçün nəzərdə tutulan yataq otağına. Dəyərli izləyicilər, bir daha təkrar edirəm, mənzil 12 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 127 kvadrat metrdir. Sənəd müqavilədir. Mənzilin qiyməti 200 min manatdır. Əlavə məlumat üçün əlaqə saxlaya bilərsiniz.